Türkiye'de üzerine Qarabağ Azərbaycandır yazılmış xatirə sikkəsi tedavüle bırakılıb. Nokomet.az haber verir ki, gümüş pulun bir üzündə Azərbaycanın zəfər rəmzi hesab olunan xarı bülbül simvolu, digər üzündə isə Azərbaycan xəritəsi, bayrağı, ay ulduz və gerb əks olunub. Gümüş sikkənin üzərində həmsinin Ağdam məhcidi və Şuşa qalası da təsvir olunub. 50 manat dəyərində olan gümüş pul koleksiyonerlərin istifadəsi üçün artıq satışa təqdim edilib.